Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Salam, hər vaxtınız xeyirli olsun istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən maraqla izləyən əziz soydaşlarımız, həmvətənlərimiz. Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının 2-ci Respublika Çempionatının növbəti oyunu efirdədir. Yarışmamızı bugün Goranboy gəncləri davam etdirir. Gözəl yurdumuzun gəncləri bugün Respublika Çempionatında öz bölgələrini qalib etmək üçün bilik döyüşünə çıxacaqlar. Bilik döyüşü həmişə çətin olur. Amma döyüşçülər yaxşı silahlanıbsa, qələbə qazanmaq asandır. Bizim döyüşçülərimizin silahı isə bilikdir. Əziz intellektuallarımız, bilik döyüşünə hazırsınızmı? Biz də hazırıq. Elə isə gəlin sizinlə tanış olaq. Beləliklə, tanışlıq. Rəvan Həsənəliyev, Fuad İbrahimov, Nazpəri Abdulrəhmanova, Ramin Allahverdiyev, Elmir Quliyev, Elmin Yolçuyev, Rəşad Rəcəbli, Çinarə Hacıyeva, Kamran Mustafayev və Fərid Həsənov. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildirmək istəyirəm. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayınlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, bildiyiniz kimi Milli Bilik Yarışmamızın onlayn versiyası da mövcuddur. Onlayn şəklində yarışmamıza qoşulmaq üçün siz App Store-dan və Play Market-dən lazımi proqramı yükləyirsiniz və yarışmamızın onlayn virtual iştirakçısı olursunuz. İndi isə əziz tamaşaçılar, əziz intellektuallarımız, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız
3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun əsnasında hər turun şərtləri haqqında mən məlumat verəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, aydındır şərtlər. Elə isə diqqətli olun, seçim sualı səslənir. Sual belədir. 1813-cü ilin oktyabrında Rusiya və İran arasında imzalanmış bu müqavilə, Goranboyun tarixi əraziləri olan eyni adlı yerdə imzalanmışdı. Söhbət haradan və ya hansı müqavilədən gedir? Vaxt getdi. Fuad İbrahimov birinci olub. Fuad, buyurun. Gülüstan sülh müqaviləsi. Gülüstan sülh müqaviləsi. Eyni adlı kənddə imzalanıb və bu müqavilə Gülüstan sülh müqaviləsidir. Düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Fuad İbrahimovdur. Fuad, buyurun. Fuad, xoş gördük. Sağ olun. Uğurlar arzulayırıq sizə. Və ilk öncə tamaşaçılarımıza, qonaqlarımıza özünüz haqqında məlumat verin. İbrahimov Fuad, 1999-cu ildə Goranboy rayonundan olmuşam. 2005-ci ildə Asif Məmmədov adına Goranboy şəhəri 3 saylı tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam və 2016-cı ildə həmin məktəbi bitirib, elə həmin ildə Bakı Dövlət Universitetinin kimya fakültəsinə daxil olmuşam, 2-ci kurs, hal-hazırda 2-ci kursda təhsil aldım və əsasən idmanla maraqlanıram, əsasən futbol, boş vaxtlarımda isə dostlarla gəlirəm. Aydındır. Fuad, biz oyun turundayıq və oyun turumuzun qaydaları. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, gəlin keçə mövzu seçiminə. Buyurun. Ümumi mövzuda. Ümumidən başlamaq istəyirsiniz. Olsun. Fuad ümumi mövzunu seçdi və biz Fuadla ümumi mövzuda oyunumuza başlayırıq. Fuad, bir el deyimi var. El deyiminə görə el gücü, bir gücü. Nöqtələrin yerində hansı sözlər olmalıdır? El gücü, sel gücü. El gücü, sel gücü. Sel gücü deyirsiniz. Hı. Düzdür. Növbəti sual. Oktyabrın 5-i anadan olan insanlar hansı bürcün nümayəndələri hesab olunurlar? Vaxt getdi. Fuad, buyurun, vaxt bitdi. Variant yoxdur. Kömək zanım lazımdır. Kömək götürürsünüz. Buyurun, kim? Məmmədli Sadiq. Məmmədov Sadiq. Buyurun. Mən Məmmədov Sadiq. Azərbaycan Tibb Universitetinin tələbəsiyəm. Əzaçılıq fakültəsi, 2-ci kurs. Mənim fikrimcə, bu bürc tərəzi bürcüdür. Bu bürc tərəzi bürcüdür, deyir qonağımız. Qəbul edirik. Qəbul edirsiniz. Biz də qəbul elədik. Təşəkkürlər sizə. Bu, tərəzi bürcüdür. Düzdür. Və üçüncü sual. Bu sual görüntülü sualdır. İndi biz monitorda bir video fragment izləyəcəyik. 1, 3 oldu. 3, 7-yə keçdi. 7, 40-a çatdı. Hələ də yarısından çoxu qalır. Bəsdir. Daha oxumayacağım. Kimdir mənə gülən? Kimdir mənə ələ salan? Bir. Fuad, izlədiyiniz fragment hansı filmdəndir? Bir qalanın sirri.
Bir Qalanın Sirri. Bəs əsərin adını deyə bilərsiniz bizə? Xeyr, bilmirəm. Məlumatım yox. Bu Çiçəkli Dağ əsəridir və bu əsər əsasında bu filmin ssenarisi yazılıb. Bu film Bir Qalanın Sirri filmidir, düzdür. Belə, ümumi mövzu bitdi və biz keçməliyik növbəti mövzuya. Tarix və etnografiya. Tarix və etnografiya olsun. Fuad tarix və etnografiyanı seçdi, biz Fuadla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Etnografik məlumatlar bu əşyanın Qazaq yaxınlığında Baba Dərviş, Naxçıvandakı Kültəpə ərazisində tapılmış nümunələrinin eramızdan əvvəl 4-cü, 3-cü minilliklərə aid olduğunu sübut edir. Yağ hasil etmək üçün işlədilən və dəri, ağac, gil növləri olmuş bu əşya hansıdır? Vaxt getdi. Sizə etnografik sual düşdüm. Və əslində, Fuad, çox asan sual. Vaxt bitdi, Fuad. Cavabı düzdür. Yox, hazıram. Nehrə. Necə? Nehrə. Nehrə. Bəli, bu nehrədir, düzdür. Növbəti sual tarix və etnografiyadan. Bu xanın keçirdiyi vergi islahatına əsasən vergilərin mahal naibləri tərəfindən toplanması qaydası ləğv olunmuşdu. Onun əmrinə əsasən hər bir kətxuda kəndlərdən topladığı vergini xan xəzinəsinə və ambarına özü şəxsən təhvil verməli idi. Söhbət hansı xandan gedir? Vaxt getdi. Vaxt bitdi, Fuad. Söhbət hansı xandan gedir? Kömək istəyirdim. Kömək istəyirsiniz. Zalda bilən varsa, deyəsən var, buyurun. Yusif Kazımzadə, xarici dillər tələbəsi, 2-ci kurs təhsil fakültəsi. Mənim fikrimcə bu Qazan xandır. Qazan xan söylənildi. Siz bu sualın cavabını bilmirsiniz özünüz. Özüm xeyir. Hı-hı. Heç variantınız da yoxdur. Xeyir. Və məcbursuz sizə söyləndən bu variantı qəbul edəyəsiniz. Edirsiniz? Mən də qəbul edəyim. Fuad, hər cavabla tez razılaşmayın. Çünki qonaqlarımız da hərdən bir səhv edirlər. Bu Qazan xan deyil, bu Qubalı Fətəli xandır. Çox təəssüf. Qubalı Fətəli xan. Fuad, mən belə başa düşdüm ki, siz 4-cü qrupa hazırlaşdığınız üçün bu, yəni daha çox texniki fənləri yaxşı bilirsiniz. Amma bizdə texniki fənlərə aid mövzularımız və suallarımız yoxdur. Üzülməyin, biz sizə uğurlar arzulayırıq. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Göranboy rayonunun şimalında dəniz səviyyəsindən hündürlük 50 metrdir. Rayonun cənubunda isə Murov dağda ən yüksək zirvə hündürlüyü 3724 metr olan bu zirvədir. Söhbət hansı zirvədən gedir? Vaxt getdi. Çinarə Hacıyeva birinci olub. Çinarə xanım, buyurun cavabınız. Cavab Camışdağ. Cavabınız? Camışdağ. Camışdağdır. Cavabınız düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Çinarə Hacıyevadır. Çinarə xanım, buyurun. Çinarə xanım, xoş gördük. Xoş gördük. Necəsiz? Sağ olun, yaxşıyam. Siz necəsiz? Sağ olun. Uğurlar arzulayırıq sizə və özünüz haqqında qısaca olaraq məlumat zəhmət olmasın.
Mən Hadiyeva Çınarə, 1998-ci il Gəranboy rayonu Safçıq kəndindən anadan olmuşam. Və 2005-ci ildə Gəranboy rayonunun Sarxan Əcəkoyerdiyev adına Tatarlı kənd tam orta məktəbində 1-ci sinifə qəbul olmuşam. 2016-cı ildə həmin məktəbin 11-ci sinifini bitirərək Gəncə Dövlət Universitetinə qəbul olmuşam və hal-hazırda da pedagoji fakültədə 2-ci kurs tələbəsiyəm. Müxtəlif belə deyək, loqolarla maraqlanıram, xoş duyuram araşdırmağı. Daha sonra boş vaxtlarımda daha çox gəzməyi xoş duyuram. Həmçinin də Real Madrid, Qarabağ, Fənərbaxça klublarının azarkeşiyəm. Çınarə xanım, siz pedagoji fakültəsində oxuyursunuz. Yəni, gələcəyim... Metodistiyəm. Metodisti. O nə deməkdir? İbtidai sinif müəllimliyi. İbtidai sinif müəllimliyi. Sizə çox gözəl, sizə uğurlar arzulayırıq. Çox sağ olun. Və Çınarə xanım, oyun turumuz haqqında yəqin ki, məlumatınız var. Beş mövzumuz var. Onlardan birini indi seçməliyik. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Çınarə xanım dil və ədəbiyyatı seçdi və biz Çınarə ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir, Çınarə xanım. Səslənməsinə görə eyniləşən, amma yazılışında bir səsə görə fərqlənən mətin, xeyir-xeyir kimi sözlərə nə deyilir? Sual aydın oldu? Vaxt getdi. Mətin, xeyir-xeyir kimi sözlərə nə deyilir? Səslənməsinə görə eyniləşən, amma yazılışında bir səsə görə fərqlənən sözlərdir. Vaxt bitdi, Çınarə xanım. Bu bir termindir. Bu necə sözlərdir? Əslində ki, cavab variant arasında qalmışam. Biri paronim fikirləşirəm. Bir də orfoqram. Köməyiniz də var, Çınarə xanım. Paronim. Soruşursunuz məndən. Cavabınız? Paronim. Paronim. Səslənməsinə görə eyniləşən, amma yazılışında bir səsə görə fərqlənən sözlərə paronim deyilir, düzdür. Növbəti suala keçirir və sual belədir. Hamıya məlumdur ki, payızda meyvə bol olur. Bu tabiri mürəkkəb cümlə budaq cümlənin hansı növündədir? Vaxt getdi. Buyurun, Çınarə xanım. Mübtədə budaq cümləsi. Mübtədə budaq cümləsi deyirsiniz. Düzdür cavabınız. Və dil və ədəbiyyatdan üçüncü sual. İbrətlə bax, ey könül bu aləmə gəl bir an. Eyvan-ı mədaini, ayni ibrət san. Bu beyt 12-ci əsrdə yazılmış hansı əsərdəndir? 12-ci əsrdə yazılmış hansı əsərdəndir? Vaxt getdi. Cavab, Mədain xarabələri. Kimin əsəridir? Həqani Şirvani. Tamamilə doğrudur. Belə, dil və ədəbiyyat bitdi. Və biz növbəti mövzuya keçməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Çınarə tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 1054-cü ildə rəvvadilər kimlərdən asılı vəziyyətə düşdülər? Vaxt getməsin. Səlcuqlardan. Səlcuqlardan. Düzdür. Növbəti sual. 1748-1767-ci illərdə hakimiyyətdə olmuş 1-ci Mirzə Məhəmməd xan hansı xanlığın hökmdarı olub? Vaxt getdi. Getməsin. Buyurun. Bakı xanlığının. Bakı xanlığının. Düzdür. Və üçüncü sual. 1374,
1382-ci illərdə hakimiyyətdə olmuş bu Cəlari hökmdarının dövründə daxili çəkişmələr güclənmiş, feodal özbaşınalığı artmışdı. Bu hansı hökmdar idi? Kesin vaxt. Vaxt getdi. İstifadə edək kömək şansımızdan. İstifadə edək. Yusifli Səməd, Bakı Dövlət Universiteti Hüquq Fakültəsi 2-ci kurs. Mənim fikrimcə bu sualın cavabı Sultan Məhəmməddir. Səməd deyir ki, bu Sultan Məhəmməddir. Çox sağ olsun, amma inanmıram ki, Sultan Məhəmməd ola. Təşəkkür edirik. İnanmırsınız. Çünki Sultan Əhməd adlı Cəlar hökmdarı məzəyət olmayıbdır. Bəs kim olub? Hansı hökmdar olub? Başqa vaxt olsa yadıma düşər, inləsin. Qəbul eləmirsiniz sizə bu cavabı, öz cavabınız olmalıdır. Buyurun. Ya da ikinci köməyi götürün. Götür ikinci köməyi. İkinci köməyi götürmək istəyirsiniz. Olsun. Kim? Rəşad Şahverinov, Bakı Mühəndisliyi Universiteti, magistratura 1-ci kurs. Mənim fikrimcə Sultan Hüseyindir. Rəşadın fikrincə bu Sultan Hüseyindir. Cavabla razılaşıram, qəbul edirəm. Qəbul edirsiniz. Təşəkkür edirik, Rəşad. Sizcə düzdür? 100% düzdür. 100% düzdür. Çünki yadıma düşdü həmin dəqiqə. İndi yadınıza düşdü. Amma çox təəssüf ki, Çimədə xanım. Çox məngisdə getdi. Rəşad əvvəlcə birinci köməkdə gəlib kömək eləmədi sizə. Kömək eləsəydi, bir köməyiniz ehtiyatda qalacaqdı. Amma iki köməyiniz getdi. Suala cavaba gəlincə isə bu Sultan Hüseyindir, düzdür. Çınarı xanım, vəziyyət belədir ki, bir mövzu qalıb, üç sual, amma köməyiniz yoxdur. Ümumini seçək. Ümumi mövzunu seçirik, olsun. Çınarı ümumi mövzunu seçdi və biz Çınarı ilə ümumi mövzuda oyunumuzu davam etdiririk. Çınarı xanım, sual belədir. Çox qısa və lakonik bir sualdır. 2018-ci il nə ilidir? Yəni, söhbət... Bu ildən gedir. Vaxt getdi. Yəni, bilirsiniz, bu deyəsən Çin təqvimidir və orada bütün illər... Vaxt bitdi, Çınarı xanım. Sual aydın oldu mu sizə? Aydın oldu. Və? 2018-ci il... İtilidir. Siz hansı ildənsiniz? Mən özüm pələngliyəm. Pələng? Mən də. 2018-ci il Çınarı xanım itilidir, düzdür. Özü də onların rəngləri də var. Sarı itilidir, bəli. Növbəti sual. Azərbaycanın hansı ölkə ilə ən qısa quru sərhədi var? Vaxt getdi. Azərbaycan Respublikasının hansı ölkəyə ən qısa quru sərhədi var? Çınarı xanım, vaxt bitdi və bu asan sualın cavabı? Məncə Türkiyədə 13 kilometr. Sizcə Türkiyədə? Xəritəmiz də var. Gördüyünüz kimi, Türkiyə harada yerləşir, bilirsiniz də? Bəli. Amma burada. Yəni? Azərbaycan. Qərbdə. Azərbaycanın Türkiyənin ən qısa quru sərhədi var. Düzdür. Və biz gəlib çatdıq 9-cu sonuncu suala, yəni oyun turumuzun sonuncu sualıdır. Bu sual görüntülü sualdır. Görüntülü sual. Ver gəlsin. Asta, asta, abala, asta, asta. Eşin, qorxma. Abala. Ana sənə dörüm, öpür gəlsin gəl. Abala, abala, yavaş, yavaş. Abala, yavaş. Vəz!
Çınarı Hanım, izlediğiniz fragment 1974. Yılda ekranlaştırılmış kino almanakındandı. Üç novelladan ibaret olan bu film hansıdır? Vaxt getdi. Orada üç novella var. Bu kino almanakdı, onun içinde üç novella var. Novellanın biri musiqi dersi. Biri rəqiblər, biri də ki, bu novella idi, bayaq izlədiyimiz. Aslında köhnə Azərbaycan filmlərini çox sevirəm və dəyər verirəm. Düz eləyirsiniz. Amma heyf ki, bu filmi izləməmişəm. Çox heyf. Ola bilməz ki, siz izləməmişsiniz. İzləməmişəm. Novelların birində Eldəniz Zeynalov, Pivə Satanlar oynayırlar onları. Birində Əli Abbas Qədirov. Bu isə üçüncü novelladır və bu filmin adı nədir? Filmə baxmamışsınız, adını da bilmirsiniz. Elə? İsə bizim Cəbiş müəllimdə oynamıram, orada da bir səhnə yox idi. Nə cavab verirsiniz üçün, Arıq Hanım? Cavab variantım yoxdur. Cavab variantınız yoxdur. Mən vaxtı uzatdım ki, bəlkə sizin yəni, yadınıza düşər hansısa variantlar. Çox asan tarix sualında, bir sualında siz hər iki köməyinizdən istifadə elədiniz və çox təəssüf üçün, Arıq Hanım. Bu film ömrün səhifələri filmidir. Bu novelli isə Bağdadaşın ilk məhəbbətidir. Baxın, çox gözəl, çox maraqlı filmdir, maraqlı novellalardır. İnşallah, baxaram. Baxın, çox təəssüf üçün, Arıq Hanım. 9-cu suala gəlib çatdınız və 9-cu sualdan oyun turumuzu tərk edirsiniz. Həqiqətən də çox təəssüfləndim, amma üzülməyin, uğurlar arzulayırıq. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Ki vermişsizsə, bugün seçim durumumuzda bütün suallar Goranboy rayonuna aiddir. Və seçim sualı belədir. Goranboy rayonunun şimalını Mingəçevir su anbarının sahili boyunca yerləşən bu dağ əhatə edir. Söhbət hansı dağdan gedir? Vaxt getdi. Elmin Yolçuyev birinci olub. Elmin, buyurun cavabınız. Mənim fikrimcə bu Bozdağdır. Fikrimizcə bu Bozdağdır və bu həqiqətən də Bozdağdır, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Elmin Yolçuyevdir. Elmin, buyurun. Elmin, xoş gördük. Xoş gördük. Uğurlar sizə. Çox sağ olun. Və özünüz haqqında məlumat. Mən 1999-cu ildə Göranboy rayonunda anadan olmuşam və 2005-ci ildə Göranboy şəhər 2 saylı tam orta məktəb daxil olub, 2016-cı ildə həmin məktəbi bitirmişəm və elə həmin ildə də 620 suballı Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəsi ilə Akademiyasına daxil olmuşam. Hobbilərim, boş vaxtlarımda futbol oynamaq, dostlarımla gəzintiyə çıxmaq və bundan başqa maraqlı kitablar və dünya görüşü haqqında biliklərimi artırmaqdır. Amma bu hobbi deyil, bu sadəcə sizin maraqlarınız. Etməli olduqlarımızdır. Lakin müasir dövrə görə ya hobbi sayılır. O da düzdür. Elmin, siz prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının tələbəsiniz. Hansı fakültə, hansı ixtisas? İnzibati İdarəçilmə Fakültəsinin Dövlət və Bələdiyyə İdarəçilməsi. Uğurlar arzulayırıq sizə. Teşəkkürlər. Və gəlin keçək mövzu seçimindən. Bəli. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya olsun. Elmin tarix və etnografiyanı seçdi və biz Elmindən tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Tədqiqatçıların fikrincə, bu qədim şəhər Cənubi Azərbaycanda müasir Ziviyyə şəhəri yaxınlığında yerləşirdi. Eramızdan əvvəl 716-cı ildə Aşur hökumdarı 2-ci Sarqon onu tutaraq yandırmış, Eramızdan əvvəl 650-ci ildə isə Aşurbanipal bu şəhəri zəbt edərək dağıtmışdı. Mannanın çar şəhəri olan bu şəhər hansıdır? Vaxt getdi.
bilirsiniz 100%. Məşhur bir faktı, tarixi faktı. İzirtu şəhəri. İzirtu şəhəri. Mannanın çar şəhəri olan bu şəhər, paytaxt şəhər, yəni İzirtu şəhəridir, düzdür. Növbəti sual. Vahid pul sistemi yaradıldı. Çəki və ölçü vahidləri sabitləşdirildi. Bu tədbirlər Qazan xanın hansı islahatının əsasını təşkil edirdi? Vaxt getdi. Vahid pul sistemi çəki və ölçü vahidləri sabitləşdirildi. Hansı islahatın əsasını? Qazan xanın məşhur islahatları var idi. Bu da bu islahatlardan biridir. Siz görürəm çətinliyi çəkirsiniz. Sizin iki köməyiniz var. Bəli, birini istifadə etmək istəyirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun. Buyurun xanım. Gəlin. Mən Məmmədova Sevinc, 2 nömrəli Bakı Bazı Tibb Kollecində oxuyuram. Mənim fikrimcə ticarət. Sevinc xanım deyir ki, bu ticarət islahatıdır. Ticarət. Aydı. Bəli, ticarət. Bu söz tanışdı mı sizə? Yəni, bayaqda yadda salmağa çalışdım, çıxı da sala bilmədim. Yadınıza sala bilmədiniz, amma bunun nəticəsində bir köməyiniz getdi. Və Sevinc xanıma təşəkkürlər, bu ticarət islahatıdır, düzdür. Keçək növbəti suala. Birinci Şah İsmail 1522-ci ildə Təbrizdəki saray kitabxanasında kimi rəis təyin etmişdi? Vaxt getməsin, bu Kəmaləddin Behzad. Bu, Kəmaləddin Behzad idi, düzdür. Yaxşı ki, Kəmaləddin Behzadın adı yadınızdan çıxmadı. Və beləliklə, elmin tarix və etnografiya mövzusu bitdi, növbəti mövzuya keçməliyik. Coğrafiya. Coğrafiya. Elmin coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Qapıcıq, Gamışdağ, Babadağ, Hinaldağ, Qızılboğaz. Sadalanan zirvələrdən hansı Böyük Qafqaz dağlarında yerləşir? Vaxt getdi. Vaxt getməsin. Saxlayaq. Bəli. Saxladıq. Bu, Babadağdır. Babadağ deyirsiniz. Bəli. Bu, Babadağdır, düzdür. Növbəti sual. Uzunluğu 200 kilometr olan bu çay Kür çayına tökülür. Üzərində 1976-cı ildə Sərsəng su ambarı tikilmiş bu çay hansıdır? Vaxt getməsin, bu Tərtər çaydır. Tamamilə doğrudur, Tərtər çay. Və üçüncü sual. Bu göl Naxçıvan Muxtar Respublikasında Şahbuz rayonunun ərazisində yerləşir. Bu mənzərəli göl dəniz səviyyəsindən təxminən 2500 metr yüksəklikdə Naxçıvan çayının mənbəyindədir. Bu məşhur göl hansıdır? Vaxt getdi. Göl məşhur göldürsə, deməli. Elin, vaxt getdi. Batabat gölü. Bu göl Batabat gölüdür, düzdür. Bəlmin, siz əvvəlcə gərək coğrafiyanı götürəkdiniz. Ondan sonra... Ən yaxşı bildiyim tarixdir. Coğrafiya mövzusu da bitdi və vəziyyət belədir. Bir kömək şansınız var və bir mövzumuz qalıb, üç sual. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Elmin dil və ədəbiyyatı seçdi və biz elmindən dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bahar gözəlliyi ilə bizim ellərə gəlirdi cümləsində ilə hansı nif hissəsinə aid sözdür? Vaxt getməsin, bu köməksin hissəsi olan qoşmaya. Bu, qoşmadır deyirsiniz. Bu, qoşmadır təbii ki, düzdür. Növbəti sual. Məlik Məmməd, Şəms və Qəmər, Sehirli Üzük, Şahzadə Mütalib mövzusuna görə nağılların hansı növünə aiddir? Vaxt getdi.
beləlikdə cavabınız? Sehirli nağıllar. Sehirli nağıllar. Məndən soruşursunuz. Düzün cavab. Yoxsa cavab verirsiniz? Cavab edəm. Cavab verirsinizsə, mən də qəbul edirəm cavabınızı. Bu, sehirli nağıllardır, düzdür. Və bu an gəlib çatdı. 9-cu sual. Səhv eləmirəmsə, bir köməyiniz də var. Həyəcanlanmayın. Sual belədir. Tarixi romanlar ustası kimi məşhur olan bu ədibin Dumanlı Təbriz, Gizli Bakı, Döyüşən Şəhər romanları Azərbaycan tarixi nəsrinin ən dəyərli nümunələrindəndir. 1872-1950-ci illərdə yaşamış bu şəxs, bu ədibimiz kimdir? Vaxt getdi. Böyük romançımız, tarixi romanlar ustası kimi məşhur olan. Elmin, vaxt bitdi. Hansı romançılarımızı, böyük romançılarımızı tanıyırsınız? Dumanlı Təbriz, Gizli Bakı çox məşhur romanlardır. Onların müəllifi də çox məşhur ədibimizdir. Və çox istərdim ki, bu suala özünüz cavab verəsiniz. Amma köməyiniz var, 9-cu sualdır. Finalda bu kömək sizə lazım olmayacaq. Bəli, köməkdən istifadə edirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, kim? Məmmədov Sadiq. Buyurun. Yəni, dostumdur. Mən Məmmədov Sadiq, Azərbaycan Tibb Universiteti Əczaçılıq Fakültəsi 2-ci kurs. Mənim fikrimcə bu, Məmməd Səid Ordubadidir. Baxmayaraq ki, dostumuz Tibb Universitetində oxuyur. Deyir ki, bu şəxs Məmməd Səid Ordubadidir. Qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Dostunuz olduğu üçün inanırsınız, yoxsa? Dostum olduğu üçün inanırım. Aha. Bəli. Məmməd Səid Ordubadi haqqında məlumatınız var? Məktəb vaxtı keçmişəm. Ancaq ədəbiyyatla o qədər aram olmadı sizin. Ədəbiyyatla aranız olsun. Azərbaycan ədəbiyyatı ən gözəl ədəbiyyatlardan biridir. Və Dumanlı Təbriz, Gizli Bakı, Döyüşən Şəhər, böyük, məşhur roman, çox gözəl həm də romanların müəllifi Məmməd Səid Ordubadidir. Düzdür. Elmin, təbrik edirəm sizi, siz finaldasınız. Buyurun. Finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar və biz keçirik seçim turumuza. Sual belədir. Goranboy İnzibati rayonu hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxt getdi. Nasbəri Abdulrəhmanova. Nasbəri xanım. Bu Gəncə Qazax iqtisadi rayonudur. Bu Gəncə Qazax iqtisadi coğrafi rayonudur, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Nasbəri Abdulrəhmanovadır. Nasbəri xanım, buyurun. Nasbəri xanım, xoş gördük. Uğurlar arzulayırıq sizə. Buyurun, özünüz haqqında məlumat, sonra isə biz keçəcəyik mövzu seçiminə. Nasbəri Abdulrəhmanova, 2000-ci ildə Goranboy rayonunda anadan olmuşam. 2005-2016-cı illərdə Goranboy şəhər bir saylı tam orta məktəbini bitirdikdən sonra 2016-cı ildə Gəncə Dövlət Universitetinin pedagoji fakültəsinə daxil olmuşam. Hal-hazırda da 2-ci kursda oxuyuram. Daha sonra... Əlavə maraqlarım, belə desək, xalq mahnılarını xüsusilə də Milli Azərbaycan filmlərini və yaxud da klasik bəstəkar mahnılarını çox sevirəm. İfa edirsinizmi? İfa səsim o qədər də, belə deyim, xoşa gəlimli deyil məncə. Amma maraqlanmağı sevirəm, belə deyim, araşdırmaq. Hansı ixtisas üzrə siz təhsil alırsınız? Məktəbə qədər təlim-tərbiyyə ixtisası. Aha, baxça müəlliməsi olacaqsınız. Bəli. Uğurlar sizə, Nasbəri xanım. Çox sağ olun. Və mövzularımız? Dil və ədəbiyyat mövzusu ilə başlayalım.
Dil və ədəbiyyat olsun. Nazpəri xanım dil və ədəbiyyat mövzunu seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Evlərin divarı çiğ kərpiçdən hörülmüşdü. Bu cümlədə cümlə üzvlərinin ardıcıllığı necədir? Vaxt getdi. Deməli, evlərin divarı çiğ kərpiçdən hörülmüşdü. Bu cümlədə cümlə üzvlərinin ardıcıllığı necədir? Buyurun. Kömək götürürüm. Kömək götürürsünüz. Aha, kim? Evlərin divarı çiğ kərpiçdən hörülmüşdü. Rəşad Şahverinov, Bakı Mühəndisi Üniversiteti, magistratura birinci kurs. Mənim fikrimcə, deməli, mübtəda, təyin, tamamlıq, xəbər. Rəşadın fikrincə, mübtəda, təyin, tamamlıq və xəbər. Bəli, qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Evlərin divarı, mübtəda, təyin, çiğ, tamamlıq kərpiçdən və hörülmüşdü xəbər. Bəli. Çox sağ olun, Rəşad. Düzdür. Növbəti sual. Dələ tələ, dağ tax, zaman saman kimi sözlər bir səsə görə bir-birindən fərqlənir. Bəs sözlərin mənasını dəyişən, Belə səsə nə deyilir? Vaxt getdi. Sözlərin mənasını dəyişən belə səsə nə deyilir? Nazpəri xanım, buyurun. Cavab versiyam var. Hansı? Mənim fikrimcə bu fonem ola bilər. Fonem ola bilər. Cavabınız? Cavabı qəbul edir. Necə? Cavabı qəbul edir. Hansı cavab? Fonem. Fonemdir cavabınız. Sözlərin mənasını dəyişən belə səsə fonem deyilir. Fonem, düzdür. Və üçüncü sual. Xosrov Rusbih və Güləbətin povestlərinin müəllifi kimdir? Vaxt getdi. Xosrov Rusbih Cənub mövzusunda, Cənub Azərbaycan mövzusunda yazılmış bir povestdir, bir əsərdir və Güləbətin. Nazpəri xanım, vaxt bitdi. Məşhur yazıçımız kimdir? Mən yenə də öz versiyamdan əmin deyiləm. Ona görə də bu dəfə dəqiq kömək versiyanız? Götürəcəm. Köməkdən istifadə edək. Köməkdən istifadə edək. Kim? Bilirsiniz? Buyurun. Orxan Kərimov, Azərbaycan Turizm və Mezmət Vəsiti. Mənim fikrimcə bu, Mirzə İbrahimovdur. Orxanın fikrincə bu, Mirzə İbrahimovdur. Qəbul edirəm. Qəbul edirsiniz. Biz də qəbul etdik. Bəli, bu Mirzə İbrahimovdur. Təşəkkürlər. Beləliklə, Nazpəri xanım, köməkləriniz getdi. Birinci mövzu da bitdi və biz keçməliyik növbəti mövzuya. Buyurun. Ümumi mövzu olsun. Ümumi olsun. Nazpəri xanım ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Bu musiqi alətinin adı Azərbaycan dilində həm də fel kimi işlənir. Adı iki hərfdən ibarət olan bu musiqi aləti hansıdır? Vaxt getdi. Nazpəri xanım, vaxt bitdi. Cavabınız? Mənim fikrimcə bu, uddur. Bu, uddur. Bəli, bu, uddur. Düzdür. Növbəti sual.
Bu görkəmli bəstəkarımız, xalq artisti, dövlət mükafatı laureatı 1917-ci ildə noyabrın 7-sində Bakı şəhərində anadan olmuşdu. 2017-ci il noyabrın 7-sində Heydər Əliyev mərkəzində onun 100 illik yubiley gecəsi keçirilmişdi. Söhbət kimdən gedir? Vaxt getdi. Gözəl mahnıların müəllifi filmlərə, tamaşalara mahnılar musiqi bəstələyir. Mən əsasən elə mahnı tanıyırlar. Vaxt bitdi, buyurun. Dəqiq versiyam yoxdur, amma məncə bu Emin Sabitoğludur. Dəqiq versiyanız yoxdur, amma sizcə bu Emin Sabitoğludur. Sadəcə mahnı bəstəkarı olduğu üçün belə deyirsiniz, yoxsa? Bir sıra filmlərə və yaxud tutmuşlara musiqi bəstələyirəm. Bu sizin son variantınızdır, yoxsa ondan əlavə hansısa variantınız var? Cavabınızı qəbul edeyim. Bəli, edim. Edim? Bəli. Etdim. Emin Sabitoğlu dediniz. Emin Sabitoğlu da çox tanınmış, böyük bizim bəstəkarımızdır. 100 illik. Amma 100 illik yubiley gecəsi keçirilən bəstəkar, xalq artisti, dövlət mükafatı, laureatı və mahnıları dillər əzbəri olan bəstəkarımız Tofiq Quliyevdir. Çox təəssüf. Tofiq Quliyev. Nazpəri xanım, uğurlar sizə. Çox sağ olun. Çox sağ olun. Hörmətli tamaşaçılar, beləliklə biz bir finalçımızla keçid alırıq final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir finalçımız, bir intellektualımız var və mən böyük məmnuniyyətlə finalçımızı final turumuza dəvət eləmək istəyirəm. Elmin Yolçuyev, buyurun. Elmin, sizi Əli. Finala gəlib çatdığınız münasibəti ilə təbrik edirəm. Çox sağ olun. Finaldasınız və siz bugün finalda təksiz. Əslində, bizim final turumuzun öz qaydaları var, amma finalda tək olduğunuz üçün qaydalarımız belə olacaq. Mən sizə final sualını səsləndirəcəm. 20 saniyə vaxt verəcək sizə hətta düşünməyə və sonra sizdən cavab almalıyıq. Şərtlər, məncə. Bəli. Aydındır. Sual belədir. Xofsuz xalçaların növü olan bu xalçalar yundan, bəzən də ipəkdən, əyrilmiş iplərdən toxunur. Onun strukturunu 3 müxtəlif sistemli ip, əriş, arıqac ipləri və əlavə naxış ipi təşkil edir. İlk əsas istehsal mərkəzi Şırvan, Şamaxı olmuş, həmçinin də Cənubi Azərbaycan, Qarabağ və Naxçıvanda toxunmuşdur. Sonralar bu xalçanın istehsal mərkəzi Qubaya keçmiş və 19-cu əsrdə artıq məşhurlaşaraq Azərbaycanın digər bölgələrində də geniş yayılmışdır. Tədqiqatçılar bu xalçaların adını Şamaxı şəhərinin adı ilə əlaqələndirirlər. Bəzi mənbələrdə isə onun adı maldar tayfalar olan kimakların adı ilə bağlayırlar. Haqqında danışdığımız xofsuz xalça növü hansıdır? Vaxt getdi. Tayfaları kimakların adı ilə bağlayırlar və bəzən də tədqiqatçılar Şamaxı şəhərinin adı ilə bağlayırlar. Vaxt Sumax. Bitti. Buyurun cavabınız. Sumax. Sumax? Sumax dediniz. Burada ikinci cavabı dəyişmək şansı yoxdur, bilirsiniz də final turudur. Demək də yoxdur. Şərtlər də sərtdir. Sumaq dediniz, amma tərəddüd elədiniz. Niyə?
Niyə tərəddüd edəcək? İnanmağımız gəlmir ki, bu sumaq ola bilər. Adı daha yaxın. Hansı xalçı növlərini tanıyırsınız? Məsələn, Qarabağ xalçıları, sonra Qubada vaxtlı istəyirsiniz, cici xalçıları. Aha. Başqaları adlar yadından çıxdı. Amma sumaq yadınızdan çıxmayıb. Aydındır, Elmin. Tərəddüd eləsəz də, haqqında danışdığımız bu xofsuz xalça növü sumaqdır, düzdür. Və Elmin, biz sizi təbrik edirik. Siz bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Təbriklər, Elmin. Təbrik edirəm sizi, sizin hədiyələriniz. Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının qalibinin diplomu, Gənclər və İdman Nazirliyinin diplomudur. Bu isə Notebook Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Onu da qeyd edeyim ki, siz bugünkü yarışmamızın qalibi kimi ilin finalında, Respublika Çempionatımızın finalında doğma bölgəmizi təmsil etmək şansınızı qazandınız. Əlbəttə ki, onluğun oyunu da var. Orada qalib gəlsəz, onda ilin finalına çıxa bilərsiniz. Təbrik edirik və sizin ürək sözləriniz varsa, buyurun. İlk öncə məni öyrədən müəllimlərimə çox təşəkkür edirəm və bundan başqa anama, atama çox təşəkkür edirəm və buradan hər birisə salam göndərirəm. Və deməyim də odur ki, yəni boş vaxtlarınızda daha çox dünya görüşü və həmçinin öz dərslərinizi dərslərində şagirdlər oxusun ki, tələbə vaxtı mən Azərbaycanın verilişi və digər bu kimi layihələrdə iştirak edib özlərini daha da inkişaf etdirsinlər. Çox sağ olun. Biz sizi təbrik edirik və növbəti oyunlarda görüşənədik. Çox sağ olun. Buyurun. Yarışmamızın bu günü də belə sona çatdı, istəkli tamaşaçılar. Bugün Göran Boy gəncləri bilik meydanımızın qonağı oldular. Və Azərbaycan haqqında öyrəndiklərini, eşitdiklərini sizinlə paylaşdılar. Bugün hər bir iştirakçımız kiçik imtihan verdi. Amma bugünkü imtihanın həyəcanı daha böyük idi, çünki onlar sizin qarşınızda bilikləri sınırdılar, əziz tamaşaçılarımız. Azərbaycanı tanıyaq və tanıdaq devizi təkcə bu meydana toplaşan gəncləri deyil, tüm azərbaycanlıları birləşdirir və kiçik bilik sınağından keçirir. Odur ki, gəlin Azərbaycanımızı tanıyaq, tanıyaq ki, tanıda bilək. Bugünlük isə bu qədər. Gələn həftə görüşmə ümidi ilə. Hələlik!